Masallıda vəzifəli şəxs intihar edib. 33 yaşlı Rəvan Nəsibov gecə saatlarında kirayə qaldığı mənzildə canına qəsd edib. Canına qəsd edən şəxs bu il noyabr ayının 30-unda ailə həyatı qurub. Araşdırma nəticəsində məlum olub ki, Rəvan Nəsibov bir ay olardı ki, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Masallı rayon şöbəsində çalışırdı. Mərhum 4-cü şöbənin rəisi idi. O ailəsi ilə birgə Gədəbəy rayonunda qeydiyyatda olsa da Bakıda yaşayıb. İş ilə əlaqədar bir müddətdir ki, Masallıda kirayədə qalırmış. Rayonda yaşanan bədbəxt hadisənin isə hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Mərhumun meydi kirayə qaldığı evdən götürülərək daxili və xarici müayinə olunmaqdan ötürü məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.